Sən o səs kəsəsən. Sən bu səsini qoy. Onun üçün maraqlı deyil. Çünki o fotoqraf başa düşməlidir ki, onun ümumiyyətlə Azərbaycan maraqlı deyil olaraq. Mən əminəm ki, 100% o fotoqrafı axşam gətirib qonaq edib də yeyib içirdib də axırda deyib, bizim bir nənəmiz var onun şəklini çək. Ola bilər kimsə izləyir, incəyir. İncəsin dünəndən. Ki yadda qalan fotoqraf olmaq lazımdır, modda olan yox. Ki mən bu adamdan düşmənəm. Mənə görə misal üçün sıfır adamdır. Kimlər bəyənmir daha çox? Bir qəpisiz öyrədib adam elədiklərin. Mənim tanıdığım fotoqrafların əksəriyyəti səni sevmir. Bugün Azərbaycanda 5 dənə toy fotoqrafı varsa, o 5 də kopyalayır. Kişi işi deyil, qardaşım o. Kişiyə yaraşmaz o. Salam. İlk öncə onu demək istəyirəm ki, artıq bugündən, yəni sentyabrın 1-dən etibarən hər həftə bizim bir qonağımız olacaq. Foto, video, operator, rejissorlardan ibarət. Ondan sonra demək istəyirəm ki, mənim peşəkar aparıcı olmamağımı nəzərə alasınız. Bacardığım qədər daha səlis danışmağa başlayacağım və digər verilişlərdə yavaş-yavaş da onu inkişaf elətdirməyə çalışacağım ki, daha uğurlu alınsın. Bugünkü Rej Sinemanın qonağı fotoqraf Raç Stevandır. Mən inanıram ki, Raç, maraqlı söhbətimiz olacaq bugün. Sənin üçün bir qəşəng suallar hazırlamışam. Həm əyləncənin sarısından danışacağıq, həm də daha nisbətən ciddi, daha peşəkar sahə üzrə. İlk öncə istəyirəm ki, özü təxmini təqdim eləyəsən. Bildiyi fotoqraf, mən dedim fotoqrafiya ilə məşğul olduğu, nə qədər müddətdir məşğulsan, hansı layihələrin olub ki, deyirsən ki, bu layihələrlə, məsəl üçün, mən özümü daha uğurlu layihələrim sayıram, o layihələr mənə uğur gətirib və s. Vasif, məsələ burasındadır ki, mən normalda özüm qapalı adamım, necə qapalı adamım, yəni çox tanıtım, çox gözə girməyə xoşlamıram. Sadə səbəblərindən birini də deyim ki, sadəlik tərəf. İstəyirəm, sadə olsun hər şey. Mürəkkəbləşdirilən hər şeydən qaçıram. Ona görə mən sağ olsun, həmişə təqdim edəndə deyirəm ki, sadəcə fotoqraf, storyteller və mentor kimi daha çox tanınmağa çalışıram. Niyə görə? Çünki mentor bildiyin, yəni bizdə onun Azərbaycancasını bilmirəm, türkcəsi belə olmalıdır, akıl hocası. Yəni, çox insanlara sadəcə olaraq məsləhət verməyə çalışıram. Hansı ki, o məsləhətlər öz həyatımda yaxşı nəticələr verib. Ona görə də mən o barədə, məsəl üçün, özümü o şeydə də görə bilirəm. Storyteller tərəfi də sadəcə olaraq uzun müddətli hekayə danışmanlığı ilə bağlı məşğul olduğum bir həvəskar tərəfdir deyək, amma istəyirəm bunu da yavaş-yavaş peşəkar tərəf aparmağa. Niyə görə? Çünki məncə bunun fotoqrafiya ilə bir sahədir ki, elə zatən storytellersən, sən zatən çəkdiyin şəkillərlə hekayə anlatmağa çalışırsan. Fərq belə ola bilər ki, daha doğrusu, sən daha qəliz hekayə anlada bilərsən, yaxud çox sadə bir hekayə başa sala bilərsən, amma fərqi yoxdur. Sadəcə olaraq məqsəd hekayə başa salmaqdırsa, misal üçün, mən bunu fotoqrafiyadan heç də ayırmıram. Qaldı fotoqrafiya tərəfinə, Vasif, atam memar olmağımı istəyirdi. Mən də o vaxtda Türkiyə göz yabancı öyrənci sınav imtihanlar vardı. İmtihan verəndə getdim, düşdüm Mimar Sinan'a. Mimar Sinan'da fotoğrafçılıq bölümünü oxumuşam. Amma yəni mimar olaraq, yəni arxitekt olaraq oxuya bilməmişəm. Çünki onun qabiliyyətindən kəsilmişdim. Sadəcə fotoqrafiyaya düşdüm və sadəcə başa düşdüm ki, deməli, mənə fotoqraf ola bilərəm də. Yelə yox. Neçənci illərdə? 2001-2005-ci illər. Və bu arada fotoğrafçılıqla bağlı, misal üçün, oxuduğum universitet dönəmində oxuduğum vaxtlarda sadəcə mən də düşünürdüm ki, bizdə də indi bu dəqiqə elə bir yanlış düşüncə var. Fotoğrafçılıq oxursanızsa, bütün günü Photoshop öyrənirsən, kamera öyrənirsən, heç də elə deyil. Əksinə, fotoqrafiya öyrənirsən, amma sadəcə ən çox ağırlıq düşən dərslər psixologiyadır, sosiologiyadır, fəlsəfədir və digər sahələrdir. Tarixdə özəlliklə, çünki o zaman başa düşürsən ki, bu sahələri bildiyin anda, hətta çox yaxşı bir fotoqrafın bir dənə əla sözü var, deyir ki, psixologiyanı öyrən, sosiologiyanı və fəlsəfəni öyrən, bir aylıq sadəcə fotoqrafiyanın texniki kursuna gedin, sevə deyir, dünyanın ən yaxşı fotoqraflarından biri ola bilərsiniz. Çünki deyir, bu sahələri birləşdirdiyin zaman zatən insanla işləmiş olursunuz. İnsanla işləmək də sizi bir şəkildə, yəni onların xarakterikasını çıxardı bizə, təqdim elədiyiniz zaman tanıda bilər. Yəni, bu belə bir şeydir. Yəni, belə. Rac, bizdə belə bir deməli, iki dənə rubrika var. Rubrikalardan birindən əvvəlcən sizə bütün fotoqraf, videoqraflara deyilir ki, özü ilə bir əşya gətirsin. Gətirdiyin əşyansıdır. Saatım. Saatım. Bu saatı mənim
ən sevdiyim saat, ən əşyadır. Düzdür, bunu mənim həyat yoldaşım hədiyə eləmişdi adı günümdə, ilk tanışdığımız olan vaxtlarda. İndiyə qədər də bu saat, düzdür, mən saat həvəskarıyam, açığı qiymətli saatlar tərəfdarıyam. Amma təbii ki, hədiyə olduğuna görə də hər zaman bu mənim qolumdadır. Sadəcə bir dənə yatanda çıxardıram desəm. Çünki demək olar ki, hər dəfə bu mənim, çünki bunun mənim üçün bir hekayəsi var. Və hər dəfə də ona baxdığımda sadəcə bir şey anlayıram. Çox maraqlı bir şeydir bu. Niyə görə? Bugün o mən, belə deyim, o özündən maraqlı əşya deyəndə mən ən çox fikirləşdim. Məsəl üçün, evdə köhnə fotoaparatım var, ilk işlətdiyim fotoaparatım var və s. gördüm, hansı daha uyğun olar? Bu. Niyə görə saat? Çünki hər dəfə mən buna baxanda sadəcə olaraq limitli zaman yaşadığımızı və o zamanın da yəni çox da belə deyim rahat gembol yaşaya bilməyəcəyimizi anlayıram və ona görə də o yolda çalışıram ki nə bacarıramsa o zaman ərəfəsində onu yerləşdirim, zamanı itirməyim. Sadəcə budur. Vaxt itirmək mənim üçün yəni bir faciə. Onu bir dənə göstərək kameraya. So. Kamera bu kameraya göstərək də. Düşür oradan tam. Əla. Təşəkkür. Raz İkinci rubrikanı da elə gec olmadan eləyək. Eləyək. Deməli, mən onu təqdim eləyəndən sonra rubrikanın nə olduğunu deyəndən sonra artıq sən heç bir sual verməyəsən, versən belə cavab verməyəcəyik. 30 saniyə vaxtın var, bu kameraya baxsan, istədiyin bir şey haqqında danışa bilirsən, istədiyin bir şey deyə bilərsən. Nə haqqında? Sən Afrikadakı istilərdən danır. Nə istəsən? 3, 2, 1. Mən sadəcə bunu deyə bilərəm. Dünyada böyük bir dənə yalan baş verir. Və hər kəsi ona inandırırlar. Satış yalanları, bu daha yaxşıdır, bu daha yaxşıdır və s. və s. Və bunlar da insanları yarışa salmaq deməkdir. İnsanları sadəcə yarışa salıblar. Kənardan insanları çox sadə formada idarə edirlər. Və mən bunun çox gözəl şahidi oluram. Zatən baxıram, analiz edirəm və başa düşürəm ki, bütün hər şey insanlığın rifahına deyil, əksinə daha çox yönəlib. Tüketim daha çox insanlığın sonuna yönəlir. Mənim demək istədiyim məsələ budur, buna daha çox diqqət çəkmək istəyirəm. Bugün dünyada baş verən insan üçün rifah halına gətirilə biləcək texniki tərəflərdən tutun bir çox şeylərə qədər hamısı sadəcə olaraq insanlığın sonunu hazırlayır. 30 saniyəni 30 saniyə orada kəsməliyik. Onu sonradan tamam. 30 saniyə. Tamam. Yəni mən bunu deyirəm. Çox maraqlı idi. Maraqlı idi. Raz, əgər bir fotoqrafın standart preseti varsa, bütün paraları eyni duruşlarla, eyni otellərdə, eyni tərzdə çəkirsə, iki ay yarımdan sonra köməkçi olub texnikanı öyrənən tələbədən sənin fərqin nə olacaq? Heç bir fərqin olmayacaq. Sadəcə olaraq sən daha yaxşı preset istifadə edə bilirsin və yaxud standartlarda gedə bilirsin. Əgər onların hamısı onda olacağı təqdirdə və nəticədə... Mən sən... düz başa düşdümsə, fotoqrafiya belə bir şeydir, bax. Fotoqrafiya belə bir şeydir ki, fitri istedad yoxdursa, o sahə ona görə deyil. Bu hər şeyin ola bilər. Toyda nə fitri istedad? Əlbəttə, fitri istedad sayəsində sən yaradıcılıq eləyə bilirsən. Yaradıcılığın başında dayanan fitri istedaddır. Toyda necə fitri istedad göstərə bilərsən? Çox sadə bir yolu var. Hər kəs sadəcə fata istəyir, belə dursun, belə dursun, göstərsin. Amma misal üçün, kreativ adam fatanı unutturur. Tamam başqa bir şey gətirir. Və başlayır hər kəs onu eləməyə. Sən seçilən paraları onu eləyə bilərsən. Yəni, standart sən 30 dənə para çəkdirsə, onun 28-i, bəlkə 29-u onun standart eyni tərzdə adamdır. Yəni, bu adam niyə bir fotoqrafa 1000 manatdan çox pul versin? Niyə? Bax, belə bir məsələ var. Çox qəşək məsələdir. Əgər buna ayrı biz vaxt eləyə biliriksə, çox rahat danışa bu mövzunu. Çünki bu mövzu ilə bağlı kifayət qədər sübutlar var məndə. Müştəri nə istədiyini bilmir, bu dəqiqdir. Bizdə, misal üçün, mənim müştərilərimin içində də bu var. Yəni, hamıya şamil eləmirəm, amma əksəriyyətdə bu var. Yəni, açıq aydın bilirəm ki, izləyəcəklər. Bəlkə də izləyib, əzizi özünə də götürəcək. Haqlı olaraq da götürməlidir də. Çünki nə istədiyini bilməlisən. Adam eşidir ki, Raj ən yaxşı fotoqrafdır. Nə bilim, tutaq ki, Əli ən yaxşı fotoqrafdır, Vəli ən yaxşı fotoqrafdır və dəvət edir. Amma araşdırmır. Başa düşmək istəmir, o niyə yaxşıdır, nəyə görə yaxşıdır, nə rənglərdə işləyir, bu adam nə tonlarda çəkir, bu adam mənim ruh dünyamı, xarakterimi, xasiyyətimi göstərə bilirmi, yoxsa önəmli deyil. Və burada əsas məsələ başqa tamam bir tərəfi var. Əsas məsələ budur ki, bunun başqa bir tərəfi var. Bax, izah eləmək istəyirəm.
Misal üçün, fotoğrafın qiyməti yüksəkdirsə, deyir ki, mən çağırım onu, səbəb var, çox sadə səbəb var. Təəssüf ki, bu belədir və mən buna təəssüflənirəm. Və ola bilər, Vasif, gəl açıq danışam, düşünə bilərsən ki, əslində burada nə var ki, yaxşı pul qazanırsan da nə lazımdır ki, bunu hiç fikirləşməyin bilə. Bu mənə təsir edir, vicdanıma təsir edir. Hə, sən bağlı çəkirsənsə, səni sadəcə gücünü göstərmək üçün, başqalarının gözünə soxmaq üçün səni çağırır. Bunu mən dəfələrlə hiss eləmişəm. Çəkilişim olub ki, gedib çəkmişəm, orada hiss eləmişəm, mən burada kiməsə göstərilmək üçün varam, kiminsə gücünü göstərmək üçün bir vasitəyəm. Bu, yəni 100% belədir. Mən bunu hiss eləmişəm. Dəfələrlə olub bu. Yəni ki, səni çağırıb ora nə istədiyini bilməyən adam. Amma nə istədiyini bilirsə zaten bilir ki, sən niyə varsan. Nə istədiyini bilən insan necə olur? Bir ay, iki ay qabaqcadan səni zarət edir, məşğul edir səni, o vaxtını bron edir və o bir ay, iki ay ərzində sənə suallarını yağdırır. Necə giyinsəm daha yaxşı olar, nə eləsəm daha yaxşı olar, nə məsləhət görürsən, dekoru belə eləmişəm, bəlkə foto üçün, hər şeyi foto üçün fikirləşir. Misal üçün bir dostum vardı Bəxtiyar adında. Toy eləməmişdən qabaq bizdən danışdıq. Dedim, mənim toyumu istəyirəm ki, ISO-su 4000-də, 5000-də, nə bilim, 6000-də, 7000-də, 10000-də olan şəkillərim olsun. Belə yəni, mənə flash lazım deyil. Mən belə istəyirəm, sadə, hər şey gecə vaxtı necə görünür, necə işıq tutursan o qədər. Yəni, hər şey natural istəyirəm olsun falan filan. Sadəcə, biz bir həftə qabaqçadan görüşdük və dedi ki, çox sadə bir sual verdi. Dedim, mən səni bura çağırmışam, bilirsən niyə? Dedim, yox. Dedim, sən kömək elə. Mən işığı hardan qoyum, dekoru hardan eləyim ki, sən şəkillərini çən çəkəsən. Burada olan mənim qonağımın gözünə işığı düşməsi məsələsi deyil. O burada o işıq düşəcək 1 saat, 2 saat. 4000-5000 ISO da o hissədə yadımızdan çıxacaq. Mən inanıram ki, çox adama maraq olacaq. 4000-5000 ISO da çəkilən şəkildən gözləntisi hansı istiqamət, hansı... Çox maraqlı məsələdir. Hansı, yəni bak, o mütləq maraqlı bizdə olacaq. Bizdə belə bir çox səhv anlayış mövcuddur. İnsanlarda nə formalaşır? Mən ISO məsələsinə gəlim, daha sonrasını danışarıq. Deyirsən ki, ISO, bilirsən də, ISO yüksək olduğu zaman şəkil çox da uğurlu deyil. Xarici fotoqraflar örnək götürürlər. Xarici fotoqraflar örnək götürmək çox səhv anlayışdır. Niyə? Xarici video, sinema və s. sahələri xariciləri örnək götürürlər. Bu kökündən yanlışdır. Bugün eşitmişəm ki, bizdə Azərbaycan bir dənə vaksin istehsal etməyə çalışacaq belə elə. Adamı araşdırmışam ki, bunun müəllifi kimdir bu? Baxıram ki, tanınmış bir dənə adamdır. Adam Wikipedia adamdır. Adamın yəni Amerikada Science dərgisində məqalələri çıxır. Adam sadəcə olaraq Almaniyada deyil deyə ona görə lağ edirlər. Amma hansı ki bu beyindir. Bundan yaxşı mənada istifadə etmək lazımdır. İndi təbii bəzi məsələlər var. İnanılmır da. Hə, onu da qınamıram. Onun da səbəbi çox sadədir. Onu da o inamsızlığı da yaradan özümüzük. Məsəl üçün mən indi ora gətirmək istəyirəm. Xaricdə necədir? Görür, deyir, "Vau, wow, gözəldir." Elə deyil. Xaricdə sadəcə Eiffel pastanı yanır. Və sən qızla oğlanı gətirirsən. Qız gözəl, oğlan gözəl məsəl üçün. Nə də istəsən, deyəsən öpüşəcək. Rahat deyəsən. Heç məsələ bax, biz yaradıcılıq deyəndə bəzən səhv fikirləşirlər. Öpüşdürəcək bu. Yox, elə deyil. Önəmli olan deyil. Onu sarıldığın zaman hiss elətdirməlisən ki, kimdənsə çəkinmirsən. Birdən atam baxar məni biabır eləyər məsəl üçün görə bu nə biabır çıxdı. Mən qızı qucaqlamışam. Bu miniyə varsa beynində. Sən sarıldığın zaman ona tam rahat sarıla bilməyəcəksən və fotoqrafın, videoqrafın işinə çox mənfi təsir edir. Məsəl üçün, onu orada tutur, adam çox zəif işıqda, maksimum ISO-larda şəkillər çəkir, sadəcə şəkilin gözəlliyinə vurulursan. Artıq orada baxmırsan, şəkildə keyfiyyət var ya yox. Bizdə amma bir şey var, məsəl üçün. Gəlir, deyir, mənim iPhone-um sənədi kameranın daha qəşəng çəkir. Adam anlamır ki, sən yüksək ISO-ya qoymuşsan ki, o gözəlliyi göstərəsən, onu görmək istəmir. Çünki blush, deyir, brush, özür istəyirəm. Blush səhv eləməsə belə bir söz var idi, amma tam lüğəti anlamını tam çalışacağam, izah eləməyə çalışacağam, onda nə deməkdir. Yəni, belə bir şey var da, mən daha yağlı görsənim. Niyə? Sənin fakturan var. Ya insanlar fakturasını istəmir. Mən çox çəkdiyim insanlar var ki, baxıram ki, yaşına görədir. Çəkirəm, portretini verəm, mən çox qoca düşmüşəm. Ya qocasan. Qocasan sən. Sən necəsən elə düşürsən. Kaş mənə çəksinlər, bu qırışlarımı görürsən, bunlar düşsün. İstəyirəm bunu. Çünki fakturamdır. Bu mənim yaş fakturamdır. Bəs aradan düzgün lezindən çəkməyəndə biraz sifətin forması da dəyişir. O ayrı yəni, məsələdir. Amma belə bir məsələ də var. Amma Vasif, bunu alt mən bir sənə fotoqrafda onu görmüşəm. Çünki çəkiblər və nəticədə etiraz gəlib. O başa düşmür ki, onun seçdiyi lenzlərdən Asif, daha sonra Vasif, belə bir məsələ var da, gəl lütfən bunu da deyək. Misal üçün, Platon adında bir fotoğraf var, ağara şəkillər çəkir, məşhurdur. Adam Amerikanın tarixində olmuş son 3 dənə, 4 dənə prezidentin şəkillərini çəkir, portretlərini. Əksər şəkil portretlərini baxıram 24 mm.
Demek ki, məsələ nədir? Rakursunu düzgün tutur və nə mesaj vermək istədiyini anlayır. Putinin bir şəklini çəkmişdir. Üzün şeyi dəyişir axı, quruluşu dəyişir. Bax, misal üçün yazıb internetə baxa bilərsən. Platon, Putin foto görünə çıxır. Adamı xarakterizə edir. Adamı demək ki, bu rakursda çəkmək lazımmış. Əslində, yanlış algılama var. Misal üçün, başa düşürəm, standartlar var. Portretin obyekti var, 85 mm, tax, çək, so. 85 mm? O, 50. Çox sadə bir misal çəkim mi? Kork şirkəti və yaxud Kurzweil və yaxud Yamaha və yaxud hər hansısa bir sintezator şirkətləri bu texnikaları, profesional texnikalardan söhbət gedirdi. Hansı ki, yəni, aranjiman üçün, mahnıların üzərində işləmək üçün, musiqiçilərin çox improvizasiyalar eləmək üçün bunları çıxardır. Bunlar hardadır? Azərbaycanda. Toylarda kork tutur. Hansı ki, onun görəcəyi iş o zəiflikdə deyil. O kapasitədə deyil, onun görəcəyi iş daha böyük sərhədlərə uyğundur. Bu hissədə mənə bir dənə o sualda bura yazmışam. Toy sektoru, mən özüm belə bunu tam qərar verə bilməmişəm. Azərbaycandakı foto, video, professional, operator, rejissor və yaxud da ki, daha bu istiqamətdə fəaliyyət göstərən insanlara inkişafına yaxşı rol oynayır, yoxsa pis oynayır. Yaxşı rol o mənada ki, bir işdən insan ki, gəliri olmasa, öz işinə pul qoya bilməyəcək, ona avtomatik inkişaf elətdirə bilməyəcək. Çünki indiki dövrdə 2 il əvvəl aldığın kamera, oca fikirlərsən ki, bunu dəyişmək lazımdır. Bəli. Başqa kamera götürmək lazımdır. Təlabatlar bu video sahəsində vapışır. Çünki burada Autofox məsələsi var, Dynamic Range məsələsi var, yavaş-yavaş DSLR-lər də onu artırırlar. Yəni, indi bu iki hissədə foto geri salır, toy geri salır, yoxsa inkişafa köməkləyir. Toy fotoqrafı geri salır. Deyirəm və altına da imzamı çəkirəm. Çox sadə səbəblərdən birini deyəcəm. Mən bir dəfə bir toya getdim. Möhtəşəm bir toydu. Sadəcə o toyda özümü necə hiss eləmişəm, onu da deyim. Mən orada hiss elədim ki, mən bura kiməsə gücünü göstərilməsi üçün varam. Sadəcə səhniyə baxdığımda, baxdım ki, Alim Qasımov səhnədə oxuyur. Ya mən çox pis olmuşdum, səmimi qəbul edə. Çox pis olmuşdum, bir Azərbaycanlı kimi. Ama gəl açıq danışım. Təsəvvür edək ki, bir dəfə mən Azərbaycanda olmuş bir şey danışım, sən onu mütləq qeydə al. Dedi ki, belə danışırsan fotoqrafiyadan falan filan, müştərimdir. Daha bir toyundan bir-iki qayqabaq söhbət edirik bir yerdə oturmuşuq. Deyir, səncə dünyanın yaş fotoqrafı kimdir? Dedim, bu nisbidir. Vasifə görə ayrı adam ola bilər, misal üçün Natilə görə ayrı adam ola bilər, Raja görə ayrı adamdır. Dedi, yox da birində də. Dedim, yaxşı atıram. Steve McCurry, Əfqan qızının şəkili və s. digər portfolyoları və s. Qatdı mənə sadəcə bunu dedi, toy neçə çəkir? Ya, başa düşürsəm, adam yəni dünya səviyyəsində layihələr edir. Adam National Geography fotoqrafıdır və s. Doğru hissəyə girmək istəmirəm. National Geography nə qədər tərəfdaşdır, nə qədər şeydir, onlara girmək istəmirəm. Misal üçün, bizdə çox fotoqraflar National Geography-dən nəfəs alır sanki. Amma heç National Geography onu saymır da. Onun üçün maraqlı deyil. Çünki o fotoqraf başa düşməlidir ki, onun ümumiyyətlə heç Azərbaycan maraqlı deyil olaraq. Səbəbi çox sadədir. Çünki müharibə dövründə də, müharibədən qabaq, mən patriot adamım. Mən o şeylərə çox diqqət edirəm. Yeganə səhifədir ki, mən də təsəvvür edirəm. Blokda da o səhifə. Niyə? Çünki Azərbaycan tərəfini tutmur. Erməni ilə bağlı olan paylaşımlar tap bu tərəf. Azərbaycanla bağlı olan az fotoqraf var, ölkədə 35 min fotoqraf var. Heç yoxdur bunların birinin şəkili. Var. Kifayət qədər müharibə dövründə şəkil çəkənlər yox idi. Mən belə getmişdim yəni. Mən commercial fotoqraf müharibədə bəzi nüanslar var idi, işlə bağlı çəkəsi idi falan filan. İndi ora girmək istəmirəm, təfərrüatları demək istəmirəm. Amma yəni yox idi mı belə bir fotoqraf ki, bəzən baxıram Azərbaycanla bağlı. Mən sonra Ed Kaş adında bir fotoqraf var, National Geography-nin. Mən ona hörmət edirdim. İndi də hörmət edirəm, amma o şəkildən sonra tamamən gözümdən düşdü bu adam. Niyə? Ya bizdə belə bir şey var. Adam indi kimsə deyəcək 100% əminəm, kimsə komment yazacaq, kimsə dardısa paylaşacaq, bəlkə də Facebookda paylaşıb yazacaq ki, buna bax. Sən kimsən ki, Ed Kaşıya, necə deyirlər onu, qüsur tutursan. Amma haqlı olaraq qüsur tuturam da, qardaşım. Ya adam səhv eləyə bilməz. Ya mən səhv eləyə bilmərəm. Eləyə bilmərsən, eləyə bilərik. Mükəmməl deyə bir şey yoxdur. Bax, Ed Kaşı bir dənə foto paylaşılmışdı. Xocalı faciəsi vaxtlarında, o ərəfələrdə. Bir qadın da durub belə, arxa fonda da evidir, köhnə saatlar falan. Normaldır, yəni bildiyimiz bir köçkün evi şey yaradılıbdır. Hə, qadın durub, hə, su, National Geography-da paylaşıb, altta yazdığına bak. Hə, bu xanım Xocalıdan qaçqın düşüb, sağ ol, su. Mən əminəm ki, 100% o fotoqrafı axşam gətirib, qonaq edib, də yeyib, içirdib, daxılda edib, bizim bir nənəmiz var onun şəklini çək, adam çəkib aparıb verib. Ya, Xocalı faciəsini izah eləmir o şəkil mənə.
Heç bir, mən baxıram o xanımın şəklində, elə bilirəm ki, Xocalı faciəsi deyil, elə prosto Qubada yaşaymış, yəqin oradan deyiblər ki, torpağı sat bizə, özündə get İsmailiyyədə yaşa. Misal üçün, o atmosferi yaradırdı o şəkil. Nəinki Xocalı atmosferi. Müstəqil, yaxşı, müstəqil olanı son olaraq mən belə başa düşdüm. Biz sualımızın əvvəlinə qaydası olsa, sən deyəsən tamamilə geri salır. Yaxşı, gəl bu biri tərəfdən hesablasaq ki, yəni, tutalım ki, toy olmasa sonra fotoqraflardan pul qazanırsan. Çox gözəl. Mən istədim onu zaten izah edeyim, amma ortaya National Geographic düşdü. Aləm dəydi bir-birinə. Toy fotoqrafiyası, mən misal üçün son dönəmlərdə bütün pres, bütün toy janrlarına, daha doğrusu fotoqrafiya janrlarına kənara bıraxdım, yapışdım toydan. Niyə? Məqsədim var. Çox şey deyə bilmərəm, amma bir sadəcə bunu deyə bilərəm. Dünyaya açılmaqdır niyyətim. Çünki dünyanın ən yaxşı toy fotolarına baxıram ki, yəni baxıram ki, ya bu çətin bir şey deyil. Bunun yəni çox sadədir. Burada heç nə yoxdur. Sadəcə fata üzə yapışıb, dar ağ-qara fonda çəkilib, arxada yaxşı arxitektura var. Onun hesabına o şəkil gözəldir. Yaxşı arxitektura var sadəcə olaraq. Sadəcə bizdə o şərait yoxdur, ona mən girmək istəmirəm. Amma yəni, demək ki, bu sahədə əslində kreativ şəkillər var. Biz baxasaq, məsələn, dünyanın ən yaxşı toy fotolarını görərik. Bu məni özünə çəkib. Amma biz, misal üçün, Azərbaycandan danışırıqsa, bizdə bu sənəti geri çəkir. Niyə? Mən istəyirəm, mənə fatam qəşək düşsün, lüstrumuz əla düşsün, so. Toy fotoqrafiyası reportajdır, əzizim. Azərbaycanda necədir toy fotoqrafiyası? Mən şəkillərə baxıram, deyir, bu adam toy fotoqrafıdır. Şəkilinə baxıram, deyirəm ki, qardaşım, mən arxitektur fotoqrafıyım, burada sadəcə lüsturla gəlinlik paltarının reklamını görürəm. Kim mənə sübut edir ki, o gəlinliyin arxasındakı adam kimdir? Sən mənə sübut edə bilərsən, o mənim. Yox, mən inanmayacağım ona. Çünki nə bilim ki, sən üzün görsən bir, sadəcə gəlinliyin və lüsturun. Evin üzvü olur, müştəri deyir, bizim evin lüsturun qəşək çəkin, qəşək yürsün. Bu da olur. Və ona görə bu şeyləri görəndə avtomatik başa düşürsən ki, iş deyil bu. Amma plus tərəfi fotoqrafa qalır artıq, müştəriyə yox. Fotoqraf bundan yaxşı mənada, mən istifadə edirəm. Elə eləsə, çox yaxşı olar. Yaxşı pul qazan, yaxşı yaradıcılığa xərcdə. Bunu eləmiş olsa, fotoqraf bir plus qabağa düşür toydan. Amma məsəl üçün mən imkan verirəm. Amma yaradıcılıq da bir müddətdən sonra pulsuz olmur da. Yox. Yəni sən gördüyün işdən, mənim fəlsəfəmdə belə bir şey var ki, sən gördüyün işdə nə qədər zövq verirsin, nə qədər maraqlı olur olsun, ona pul qazanmalısın. Pul qazanmışsansa bir müddətdən sonra sən o işi görmürsün. Təbii. Olarmı o məsələyə girsək səhərə kimi burada? Bax, sadəcə qısa bir şey keçim üstündən. Müğənnilər, musiqisi. Ola bilər kimsə izləyir, incəyir. İncəsin dünəndən. Biri var idi, alt çəkmək istəmirəm. Mənə deyir ki, mənə çəkə bilərsən reklam qarşılığında. Ya dedim, xanım, Moskva kərə yağlı reklam olmur. O söz pis dəydi onun xətrinə. Mən sadəcə olaraq, raj olaraq özümü müdafiə eləmədim, lütfən. Mən sadəcə Azərbaycan fotoqrafiyasına yazığım gəlir. İstədim onu müdafiə eləyəm ki, xanım, mən sənətimə hörmət qoyuram. Xanımları çəkirəm bəzən açıq-saçıq olan şəkillər olur ki, absurd açıq şəkillər çəkirəm. Deyirlər, bedirəm, qardaşım, mən münasibət göstərmirəm, ən azından ailəni falan qoydum bir qırağa, o birinci yerdə dayanır, o heç. Amma sənətimə hörmətlə yanaşıram. Mən istəmirəm desinlər ki, fotoqrafiya budur da, fotoqraf da belədir, çəkir, sonra başlayır. Bax, fotoda o mövzu var, fotoda, videoda da o mövzu var. Daha popülər insan sənə pulsuz çəkdirir və sən o pulsuz çəkdirməyin nəticəsində əlavə, məsəl üçün, 10 dənə, işindən əlavə 10 dənə başqa da iş götürüb, oradan yəni sən müəyyən bir pul qazanırsansa, demək ki, bu sistem... Qasib, o sistem ölümə doğru gedir, biləsən. O sistem artıq işləmir. O vaxtında işləyibsə, səhvin olan nədir, sistemdən narazılıq nədir? Fakt Azərbaycan fotoqrafı, videoqrafı ona... Video çəkdirən, foto çəkdirən qədər populyar deyildi. Həmin fotoqraf onu çəkdirərək, onun müştərisini əldə eləyirsə... Verilişin bir tərəfi var da, düzdürmü? Səmimi etiraflardan müəyyən qədər gəl eləyək. Misal üçün, mən çox sadə bir səmimi bir etiraf eləyim. Mən blogger, misal üçün, çəkdim. Hansı blogger? Misal üçün, bir ailə tanışdı, münasibətimiz olan, bir dostumuz olan bir blogger var. Yəni, mən onu çəkdim. Ondan sonra mənə çox adam yazdı ki, fotosessiyaları neçə edirsiniz? Mən dedim, 500 manat. Yəni, ta açıqı da. Niyə 500 manat? Çünki studiyanın arendası var, şəkil işləmək var və s. hamısı xərcdir. Yəni, sadəcə olaraq dedim, 500 manat. 2 saatlıq çəkiliş belə elə çox bahadır, deyir. Ya, okey, zaten sən ona 300 manat deysən belə razılaşmayacaq. Adam fikrində 50 manat, 100 manat tutur. Oradan gələn bütün yazanların demək olar ki, 100%-ı da sadəcə işi 50 manata, 100 manata bəzən də havaya gətirmək istəyənlər idi. 3 fotoqraf adı deyə bilərsən mi işlərini bəyəndiyim? Azərbaycanda. Orxan Aslanov başda. Ruslan Nəbiyev misal üçün. Sonra Xalid Zeynalov. Bəyənirəm bu adamların işləri. Gözəldir. Və
Var, yəni başqa dostlar da var. Dostlar dedim, mənim insan münasibətim olmayan adamlar da var ki, hansı ki münasibətim yoxdur. İnsan var ki, səmimi danışıram. Bilənlər də bilir ki, mən bu adamdan düşmənəm misal üçün. Bu adamdan həyatı boyu bir yerə gəlmərəm. Mənə görə misal üçün sıfır adamdır. Bəlkə də mən də ona görə sıfır adamam. Amma işi gözəldir. Mən bunu deyə bilərəm misal üçün. İşi gözəldir. Haqqını vermək lazımdır. Rac, mənim tanıdığım fotoqrafların əksəriyyəti səni sevmir. Normaldır, çünki mən kritika eləyə bilirəm ona görə. Kritika eləyirəm və bu da işimin işinə gəlmir. Hə, onları birbaşa, özləri. Mən əslində üstü örtülü özümü də kritika eləyirəm. Amma bunu mən özüm qəbul eləyirəm. Məni rac eləyən elə mənim özümü kritika eləməyimdir, o elədiyim kritikaları üzərimə almağımdır. Sədiş razıya deyirlər, necə təbii eləmişsən, deyir, başqalarına baxmışam, elədiyi eyibləri bir daha özümü eləməmişəm. Sadə cavab. Başarır. Rac, mən deməli, abi, at çəkmədən... Yaxşı, gəl açıq danışım. Sən bu günləri jet sinemana 5 dənə adam sevinir, misal üçün 25 dənə adam sevinmir. Hamımızda belədir bu. Ya lütfən. O yüzden de yaxşı şeylərin narahat eləyə bilir yani. Toylarda, deməli bizim əsas komersiya gəlimiz olan yerlərdə paylaşdım. Bütün fotoqraflardan görüşdüm aşağı yuxarı. Mən bacardığım qədər hamı haqqında onlardan soruşdum, fikirlərini aldım. Heç deməmişdim ki, bu proyektdə biz davam elətdirəcəyik. Belə bir şey olacaq. Hamı haqqında filan kəs necədir və yaxud da söz artı hiss eləmədim. Deməli, sənin haqqında maraqlı at çəkmədə şeylər deyəcəm. Bir də çox çox maraqlı bir mövzu var. Bəli. Fotoqraflardan biri belə bir şey danışıb. Deyir, Racın bir dənə tələbəsi Racı bir oteldə görüb. Oteldə Rac kimləsə söhbət edirmiş. Raca yaxınlaşıb və Rac ondan başlayıb türk dilində danışmağa. Racın tələbəsi necə danışıb türkçə, kim danışıb? Tələbəsi deyir ki, yaxınlaşıb oteldə. Rac, bəs salam, necəsən? Tələbə başlayıb bundan türk Rac bundan başlayıb türk dilində danışmağa. Yəni, mən səni tanımıram. Mən tələbəmlə. Belə başa düşdüm. Hə, səni tanıyan, o demiş tələbə, yəni tam olaraq tələbədir, yaxsa hansısa həmin adam kimsə də yəni. Yaxınlaşıb və biraz başlayıb türk dilində danışmağa ki, mən səni tanımıram. Çox maraqlı mövzulardan biri. Mən insanları tanıyıram və hamı ilə də münasibətim var və heç kimdən də yəni elə bir şey eləyə bilmərəm. Mən sadəcə bir dənə bu ola bilər ki, kimsə məndən rusca söz soruşar, mən ona almanca cavab verərəm. Bu olar. Çünki bununla bağlı dəfələrlə olur belə bir şey. Rusca danışan kimi mən almanca cavab verirəm. Bilirsən niyə? Çünki gəl ana dilin Azərbaycan dilidir. Gəl ana dilində danışaq. Onu deməyə çalışaq. Yox, onun dediyi təxmini belə bir şeydir ki, orada hansısa bir ola bilər rac kiməsə özün fərqli təqdim eləyirdi və məni görməyinə mümkün deyil. Ya müştəriyə mən necə təqdim edeyim özümü? Müştəri Instagram'a girmirmi? Canlı yayınlara. Ola bilər də müştəri deyil və yaxud da ki hansısa bir başqa bir şey ilə bağlı. Bu deyir məndən başda tüt dinlə başa deyə abi mən səni tanımıyorum. Yox, elə bir şey həyatı boyu ola bilməz. Yəni, mən raj olaraq adım qədər əminəm. Mümkün deyil. Amma almanca ola bilər. Dediyim kimi, rusca soruşar, almanca cavabını alar. Bilirsən niyə? Çünki mən rusca bilmirəm. Yəqin ki, o da almanca bilmir. Ona da sadəcə bunu ona görə edirəm. Onda ola bilər, yanlış. Hətta bu yaxında bir restoran... Yox, 100%. Yəni, mən raj olaraq sənə, raj Steven olaraq deyə bilərəm ki, elə bir şey həyatı boyu ola bilməz. Ya, mən tanıdığım insana niyə şey eləyim ki, yəni, hələ. Maraqlıdır, yəqin onu danışan fotoqraf dostumuz. Ola bilər, kim bizə bilmədi. Amma yenə deyirəm, önəmli olan şey odur, almanca mütləq şəkildə cavab verərəm. Niyə dedim sənə, xoşum gəlmir. Azərbaycandasansa, Azərbaycan dilində danışmalıyım. Rac, o kameraya baxıb, istəyərəm ki, bir dənə fotoqrafa deyəsən ki, sən fotoqraf deyəsən, gedir üzrə başqa iş tap. Doğru da. Adını. Kimə deyim mən fotoqraf deyəsən? Ged özünə iş tap. Doğru da deyirsən? Bən. Ya, onun özümə deyim, deyilə? Belə yox, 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 yox. Sən kimisə seç. Deyirən ki, mənim fikrimcə sən fotoqraf deyilsən. Yaxın dostlarımdan kimi fikirləşirəm ki, adın çəkim deyil. Dostlarından demə. Yox, başqa ağlıma kim gəlir? Əslində, bilmirəm kimi deyim. Doğrudan kimi deyim. Fotoqraf olmadığını düşündüyün adam. Hansı ki fotoqraf, fotoqraf kimi özünü təqdim edir. Yoxdur axı. Əlində fotoaparatı varsa bu şəkili çəkir. Şəkili çəkirsə bu fotoqraf. Ya hər halda. Yəni mən sadəcə fotoqraf sənəti ilə axından uzaqdan sənin fikirləşsən ki, onun əlaqəsi yox, sadəcə aparat əlindədir. Fotoqrafiya sənəti ilə bağlı heç bir məlumatı yoxdur bu adam. Zaten kim məlumatı var ki? Ya o məsələ o minimal da olsa da, yəni sən fikirləşsən ki, mən onun məs fotoqraf saymıram.
Bir nəfər. Var bir nəfər, amma tanımış adam deyil. Yəni, tanımadı belə. Yəni, sadəcə olaraq fotoaparatla hər şeyi alıb, 50 min pul verib, Abbas adında bir dostumdur. Dostum deyil, əslində belə dost olmağından heç olmazı yaxşıdır. Həmişə də deyirəm ki, sən fotoqraf deyilsən də. Yəni, sən fotoqraf ola bilməsən. Yaxşı, ora baxıb deyirəm ki, sən işlərin, işləri uğursuz sayıram. Hansı fotoqraf? Kimi deyim? Kimi yaxşı, ki, fotoqrafdır, amma sənin işləri uğursuz sayıram, filan kəs. Kimi deyim? İşte uğursuz sayıram. Hamı sevir axı. Hə? Hamı sevir axı. Hamının öz kütləsi var. Onu mən necə o kütləni tənqid eləmiş oluram avtomatik. Əslində kütləni yox, daha çox izləyiciyə pis mesaj götürmüş oluram. İzləyicini orada təhqir eləmiş olaram. Çünki onun izləyicisi var. Amma məsəl üçün dediyim Abbasın izləyicisi yoxdur. Abbas yəni bir köpüsü, bir köpülü fotoqraf deyil. Sadəcə olaraq özənib. Raj deyirsən, bacarırsan mən də bacararam. Ya dostum, bu ayrı-ayrı şeylərdir. Amma məsəl üçün yenə də deyirəm, onun kütləsi var, axı sevir onu. Mən ona necə deyim ki, sən məsəl üçün sənin işlərin uğursuzdur. O kütlə ən azından onu sevir axı. Raj, sənin yetişdirdiyin, sənin tələbən olan hazırda fotoqraflardan, məsəl üçün bizə izləyənlərdən kimsə tanıdığı kimlərsə var? Bilmirəm axı bizi hansı izləyir, hansılar izləyir. Fotoqraflar izləyəcək, yəqin ki bir də məsəl üçün razı qaldığın tələbəni soruşursansə, bir Nurlan Piriyev adında bir tələbəm var. Çox razıyam ondan, çünki işin üstündə çox adam üzərində işləyir. Adam yəni gəlib öyrənib, kursa gəlib, mən də çox fəxr edirəm. Bu günləri məsəl üçün kimsə məsləhət görəndə də onu məsləhət görürəm. Rəşad adında bir tələbəm olub. Məsəl üçün məsləhət görürəm. Çünki işlərinə artıq bələdəm. Familiyası nədir? Zamanov. Rəşad Zamanov. Məsəl üçün. Demirəm, yəni adamın minusu nədir? Bax, indi onu deyirsən, kiməsə bax deyirəm. Məsəl, buradan da deyə bilərəm ki, Rəşad, sənin minusunu sən özünü təqdim edə bilmirsən. Mən sadəcə eşitmişdim ki, sən fotoqraflardan, müəyyən daha kütləsi olan fotoqraflardan sənin tələbələrin var. Belə bir şey işitmişdim. Ona görə Xəzər Məmmədov dostumuz var. Onu studiyaya çağıranda o sualı ona verin, qoyun o cavab versin. Çünki niyə görə? Mənim cavab verməyim kiməsə bəlkə inandırıcı gəlməyə bilər. Amma Xəzər bir tərəf insandır, neytral insandır. Ən azından o amma var da yəni. Kifayət qədər var. Ya mən kimi misal üçün pulsuz, yəni öyrətmişəmsə, səmimi danışaq, kiməsə pulsuz mentorluq eləmişəmsə, akıl ocası olmuşamsa, o adamlar geri dönüb Sumqayıtdan çox fotoqraflar yetişib. Yəni sənin burada rolun var səndə. Şəhərimdir də. Mən Sumqayıtlıda doğulmuşam, Sumqayıtlıyam. Mən Sumqayıtda doğulmuşam. Düzdür, indi hərçən hazırki vəziyyətdə elədir ki, mən artıq Novxanlıda yaşayıram. Bağdayam, yəni şəhər mədəniyyəti mənə çatmır, yəni şəhərə kulturası, şəhərə bir həyatı. Ya Sumqayıtda çox fotoqraflarla amma yetişməyə sən rolun var səndə. Bəli. Var. Elə Xəzərin də rolu var bu işdə, dostumun, mənim də. Yəni bundan əslində mən bir pis şey görmürəm. Yaxşı bir şeydir. Mən bundan fəxr edirəm ki, bir şeylər eləyirlər. Amma nəticə burada gəlib bura. Ya onlar onun yəni özləri bilirlərmi? Yəni o qədrin bilirlərmi və yaxud da ki bu yox, qədrin deyə bilmərəm də. Ona görə özlərindən soruşasınız da. Mən bilmirəm. Və yaxud da ki kim həmin adamlardan soruşsaq ki, sən bu sənətdə əminəm sənə ki həmin adamlar misal üçün ad çəkər. Yox, çəkməz axı. Çəkməz. Siz onu ən yaxşısı dediyim insandan soruşun, o çəkəcəyə ehtiyac yoxdur. Çünki mən də çox Xəzərə niyə böyük hörmətim var. Xəzər mənim ən birinci tələbələrimdən biri olub. Mən Azərbaycana ayaq basanda birinci Xəzər Məmmədovu tanımışam. Siz soruşun Xəzərdən, çünki Xəzəri niyə çox istəyirəm bilirsiniz? Xəzər həqiqəti deməyi bacarır. Bax, bayaq dediyin fotoqraflarına münasibət falan filan. Mən eləyəm, gətirib, atamın çox gözəl bir sözü var. Deyir ki, Raj, bizim əlimizin duzu yoxdur. Biz kiməsə, atam da öz işində, yəni atamın işinə bağlı danışmaq istəmirəm, amma yəni öz işində kimisə İrəli çəkibsə, sonra geri dönüb baxıb ki, həmin adam bunu satır. Yəni, bu normaldır. Həyatdır da bu. Raç Stevan adı hardan gəlbi? Çox adama maraqlıdır. Bax, qardaşım, çox maraqlıdır. Bir də pasportda səndə Raç Stevan yazılıb. Bəli, pasportda Raç Stevandır. Raç Stevan. Raç Stevan. Bəs ad necə gəlir? Mənim daim Hind kinosu həvəskarıdır. Mən doğulanda adımı elə Raç qoyublar. Daim deyib ki, adı Raj olsun, Raj Kapurun adından deyə, yəni oradan gəlsin. O zaman da evdə də bir etiraz olmayıbdır, yəni olsun. Amma yəni ki, belə bir şeydir, heç bir problem olmayıb, qoyublar. Bəs Steven? Steven da mənim soy ismimdir, ona görə ki, bizim mənim atamın babası Yenendorf'dandılar onlar. Şəmkirdə. Bəli, Almanların kəndindəndir, ona görə deyə, yəni bünövrə əsasən oradır, ona görə. Necə deyirlər, o fundament oradır. Təbii, biz Qərbi Azərbaycana gəlibdir, orada indi ailə qrupdur, həyat qrupdur, oradan da
Məsəl üçün, mən belə. Amma mən yəni özümü Azərbaycanlı hesab edirəm. Düzdür, o şeyə də sadiqəm. Yəni zaten soyadımdan bəllidir. Deyə bilərik mi? Azərbaycanda həm foto, həm video birbaşa xarici video fotoqrafların elədiklərinin təkrarıdır. Əslində xaricdəki yəni Azərbaycanlı fotoqraf sadəcə yaxşı təkrarçı ola bilər. Başqa heç mümkündür. Ya bunu inkar eləmək olmaz axı. Ancaq yaxşı təkrarçı da Azərbaycanlı fotoqraf videoqrafı yoxsa yaxşı da olur. Deməzdim. Bilirsiniz necədir? Azərbaycanda bu sənət təzədir, başa düşmək olar. Başa düşmək olar. Azərbaycanda çünki bu sənət təzədir. Yəni inkişafı təzədir. Məsəl üçün yaxşı fotoqraflar var. Məsəl üçün köhnə fotoqraflardan da var. Hamısı ilə də məsəl üçün görürəm hərdən də salam, sağ ol falan filan amma nə demək istəyirəm? Təkrarçılıq dediyimiz əslində bax burada görə psixologiya, daha doğrusu fəlsəfə girir işin içinə. Bax, bir insan Afrikada yaşayır. Bunun ağlına bu şey gəlir. Çəkə bilmə anlayışı gəlir ki, bunu mən belə çəkərdim amma texnikası yoxdur. Bu səndən zaten 10 il qabaq bunu düşünüb. Məsəl üçün Follow Me layihəsi var. Murad Osman düzdürmü? Bu follow-up-ı mütləq əminəm ki, bir 70-ci illərdə, 80-ci illərdə hippilərin vaxtında bu kimin ağlına gəlib? Bunu mən kimsə inandıra bilməz ki, gəlməyib. Bu dəqiq olubdur. İndi hippinin ağlına gəlib, bəlkə də Şimali Koreyada kimin ağlına gəlib bu. Amma bunu həyatı, mən İranda bir nəfəri gördüm, çox gözəl ideyaları var idi. Həmin o ideyaları 2018-də sinemada gördüm. Ki, Amerikalılar onu eləmişdi. Adamın sadəcə gücü yoxdur. Adam bir foto studiyası vardı orada, yəni onunla da yetinirdi. Yaşlı bir adam idi. Bəs sən səndə necə, özündə necə? Proyektlərin fərqli çıxardığın ortaya proyektlərin səncə neçə faizi təkrar olur ki şəkil misal üçün baxıram çox xoşuma gəlir. Deyirəm mən bunu eləyəcəm amma daha qəşəng eləyəcəm. Bu gözəl bir şeydir. Kopyalamaq yəni neçə faizi? Bax, deyəcəm indi onu. Kopyalamaq əslində o vaxt gözəldir ki sən daha yaxşısını eləyə bilirsənsə. Yəni bərabər eləməyi də başa düşünəndə amma daha bərbad eləyirsənsə dostum bunu eləmə. Daha yaxşısı var. Bax, kopyalamağın əslində məntiqi anlayışı budur. Yəni, sən daha yaxşısını bacarırsansa elə. Amma proyektin təkrarı. Məsəl üçün, yox, səndə, səndə bir proyekt var idi. Deməli, o proyekt mənə yenə də araşdırmam nəticəsində olan bir şeydir fotoqraflarla. Bir fotoqraf mənə göstərir ki, Raz bu şəkillərin bax, həmin şeyi bilmədim hansı səhifədən göstərdi, yadımda deyil. Hansı bu şəkillərin o gəlin bəli. Var idi, daha bir növ gəlinliksiz. Ha, gəlinliksiz. Deyir, eynisinin sırf eyni rakurslarla, eyni yox, duruşlarla, eyni, tərzi, eyni məkanla, hətta qızlar belə aşağı-yuxarı bir-birini oxşuyur. Bax, qızın bir-birini oxşaması normaldır. Pirçoskasının belə bir-birini oxşaması normaldır. Çünki sən onu yaratmaq istəyirsən, amma daha yaxşısını eləmək istəyirsən, söhbət bundan gedir. Orada nə çatışmır bu, bunu sən daha yaxşı qoymaq istəyirsən, yoluna. Bu bilirsən nəyə oxşuyur? O zaman Füzuli Kapirov çıxdı. Nizami-də? Bəli. Nizami-də Kapirov çıxdı. Firdosi-də. Nizami-də. Adlardan yox, başqa onlarda bir oxşarlıq yoxdur amma yəni, əgər... Yox, Leyli Məcnunun motivi, bax. Bir şeyi unutmaq lazımdır. Bizim fotoqrafların açıq danışan, bunu kim deyib bilmirəm, amma yəni ən aldı payına götürəcək bunu. Belə, ümumiyyətlə, bizim fotoqrafların bir dənə minusu bilirsən nədir? Videoqraf və fotoqraflarda. Mən sən xətribi səni niyə çox istəyirəm? Çünki sən hamıya free yanaşırsan. Amma misal üçün, başqalarla niyə münasibət qura bilmirəm? Burada deyir ki, Vasif pisdir, səhər orada Vasif öpüşüb görüşür. Ya misal üçün, okey, bizim fotoqrafların bir şeyi var. Sən bir dənə uğur qazanırsan, özü eləyə bilməyib, evdə arvad öldürər axı. Eləyə bilər onu. Misal üçün deyirəm, ha, indi kimisə, bilmirəm, bəlkə də subaydı. Yox, bəlkə də evdə problemi yoxdur, icazə verirəm. Mən şəxsən elə bir problem yaşamıram. Bizim evdə dava nə üstə ola bilər? Sən bu modeli daha yaxşı çəkə bilərdin, niyə çəkməmsən? Biz xoşbəxtçilik bundadır. Bizdə necədir? Evlənir, kitabı bağlandı, yəni, səmimi danışaq. Yəni, məsələ burasındadır ki, özünü eləyə bilməyəcəyinə çamur atmağı xoşdur. Ya dostum, elə danışma. Mən danışmam, eləyirəm. Okey, bir Rus fotoqraf var, qadın bir fotoqraf var, daha doğrusu Amerikalı fotoqrafdır. Rus fotoqraf bunu da görmüşdü. Mən də bunun bünövrəsini Amerikalı bir fotoqrafda görmüşdüm, çox bəyənmişdim. Şəkilin mövzusunu bəyənmişdim. Nə eləmişdim? Dedim, mən daha yaxşısını çəkərəm bundan. Mən həmin o qadının o şəkilini, hansı ki orada bir çəkdiyi qız, Nejna qızı idi, sadəcə olaraq aura, necə deyim, o situasiya yaxşı situasiya deyildi, daha yaxşı yaratmaq olardı deyə düşündüm və elədim. Fərqli rakurslar yox idi. Və mən o fərqli rakursları, üstünə bir də həmin rakursu çəkdim. Ki, yəni, mümkündür fərqli rakursla da bunu götürmək.
Pilos, Pilos. Ya okey. Bu Azerbaycan'da bir ilk değildi. Azerbaycan'da ilkiydi. Biz arada yaşıyoruz. Azerbaycan'da. Azerbaycan bazarı için benim. Mayve'de açın. Bugün Azerbaycan'da 5 tane toy fotoğrafı varsa o 5'i de kopyalayır. Subut edeyim. Olar. Çok çok üzülürüm. Azerbaycan'da ben evvelce başlayanda da. Çok üzülürüm döne döne. Gəlin. Fatanı başına atıb. Şəkil çəkdirir. Onu da niyə kopyalayırlar? Hamısı kopyalayır. Kopyadır, mən razıyam. Mən də çəkirəm onu. Niyə? Biz əslində kopyalamırıq. Bax, mən nəyə gətirəm? Bax, sadə bir dənə cavab verim. O, həmin o çobanlarda oxusun bunu. Kitablar, mən ona görə deyirəm, fotoqraf oxumağı bacarmalıdır. Qardaşım, səfirləri oxuyursan, niyə oxuyursan? Sabah bomucları çəkəndə onların xarakterini bilməlisən. Mən bu məktəbi boş-boşuna oxumamışam. Mənim məktəbim var, dədə. Amma onun məktəbi yoxdur. Gəl birdən açıq danışaq səninlə bir şeyi. Nizami Gəncəvinin Leyli Məcnunun motivi nədir? Məğz nədir? Məna nədir? Sevgi. Füzulidə nədir? Sevgi. Firdosda nədir? Sevgi. A, qardaşım, motiv nədir? Sevgidir də, düzdürmü? Burada nədir tema? Bir dənə qızın hazırlıq prosesini çəkməlisin. Gəlinlik geyməmişdən qabaq. Düzdürmü? Bunun motivi budur da. Ya sən şalvar üstündən gəlinlik geyinən görmüsən mi yəni? Ya var mı? Mən səndən razıyam. Sual sadəcə oradan götürülmüşdü, amma Azərbaycandakı bütün fotoqraflar birbaşa xarici hansı bir proyektdir? Mən sırf o proyektdən danışıram, o proyekt üstə gəldi, sadəcə yazmaq üçün, o proyektdən danışıram, ümumilikdə. Bəli. Hansısa bir dekor olaraq, bəli, görüntü olaraq, bəli, hamısının kopyalı videoqraflardır. Eynisini eləməyə çalışırlar. Yaxsa yox, fərqi nəsə varsa. Dünyada ən mükəmməl olan şey nədir? Nəyə inanırsan, Allah inanırsan? İnanıram. Mən də inanıram. Mən tanrım da, mən Allah inanıram. Mən tanrı deyirəm, sən Allah deyirsən, fərqi yoxdur, inanıram. Ya dostum, Allah kapirovşikdir. Ya sənin heç əkizin yoxdur. Mütləq bir yerdə sənin oxşarın var da. Düzdürmü? Amma hansısa bir kodun ya da hansısa bir şeyin təkrar deyil. Bizdə də elədir. Biz çəkirik, amma qız ayrıdır. Amma biri var birbaşa görüb təkrar amaqda. Məsələn, bizdə orada dekor var. Ya onda okeydir, gəl belə də aşağıda. Onda Tanrı, Allah dediyimiz təkrarlamalı. Onda görür misal üçün vasifə deyir, bir dənə vasifə, bir kod. Bax, tamam, mən nə demək istəyirəm? Bizdə orada dekor var, bax, o dekor. Aha, bəli. Oradakı dekor. Bəli. O dekor birbaşa, xarici səhifədən görülüb, yığılıb. Eynisi yığılıb. Qardaşım. Yəni, demək istəyirəm ki, onu bizdəki dizayner, yeni bir şey ortalığa çıxartmır da, baxır o eynisini çıxart. Biz özümüz resinəm olaraq baxıb həmin dekorun eynisini yaratmışıq. Fərqli bir şey yox, baxmışıq, necə eləyə bilək ki, eynisi yaransın? Hə, eynisini eləmişik. Mənim deməyim nədir? Foto, video sayəsində eyni baxılıb, eynisini təkrar olunurmu? Yoxsa bir videoqraf, fotoqraf və ya rejissor, hansı klip çəkəndə? Oturur ki, bir fərqli neyini yəyək? Yəni, niyə olunmur? Olur. Okey, niyə olunmur? Niyə olunmur? Niyə olunmur ki? Maraqlıdır. Bax, sənə bir sadə cavabım verim onun. Yenə deyirəm, prosto biraz araşdırmaq lazımdır. Vasif, bugün mənə gəlib, misal üçün deyirəm, kimsə təkrarlaya bilər. Mən studiyada bir şəkil çəkmişdim, qız. O şəkildə çox təkrarı gördüm. Amma mənə dedilər ki, abına bax, səni kopyalayır. Mən adama bir sənə cavab verdim. Həmin adam da dostumdur, yaxın dostumdur, izləyəcək əminəm. Əmin ol ki, mən ona sadəcə bu cavabı verdim. Dedim, qardaşım, sən düzgün eləmirsən axı. Öxşəyir, kopyalayır. Çünki onu verən mənim deyil, o fikir. Okey, yəni studiyada fonda çəkmişəm, sadəcə o işığı, misal üçün... Bəs onu da sadəcə səndən görüb, əgər sən qardaşım, onu haradasa görüb, xaricidən kopyalamaq, okey, mən razıyam, bir level üstün. Biri var ki, mən Azərbaycanlı videoqrafdan görürüm, eynisini kopyalayayım, bir də ki, hansı xaricidən görürüm, onu kopyalayayım. Onları izləmək, onlardan baxıb kopyalamaq, okey, Azərbaycanlıdan uğramaqdan bir level üstündür. Amma yenə də bir növ kopya sayılır, o səndən görüb kopyalayayım. Mən sadəcə izah elədim bunu. Bilmirəm nə qədər anlata bilirəm. Mən başa düşdüm, yəni deyirsən, o var. Amma səndən görə, sırf səndən sonra bu adam baxıb hansı xaricidən də götürüb eləyə bilərdə. Okay. Başqa bir proyekt. Proyektdən proyekt, çox proyekt. Yaxşı. Azərbaycanlı fotoqrafların son dönəmlərdə çoxsunun rəng tonlarını görürəm kimi oxşatmağa çalışırlar. Xarici bir dənə, xarici rus bir dənə fotoqraf var. Sevirəm o fotoqrafı, amma onu oxşatmağa çalışırlar. Ya mən 11 ildir bar-bar bağırıram ki... Hə, bildim, Dağıstanlı fotoqraf. Yox, yox. Rus fotoqrafdır, Bulgak İqır. Mən 11 ildir bağırıram ki, sarı rəng azaldır şəkillərdə. 11 ildir. 2021-dir. 11 il, 2010-dan mən Facebookda statusum var, hələ də qalır. O statuslarım, bax, bunun üstünə tənqid eləmişəm. 11 ildir ki, fotoqrafiya, yəni haqqına, əlini vicdanına qoysun, bilən adam desin. 11 il bundan qabaq statuslarda yazırdım. Qardaşım, fotoqrafiya sarı rəngi sevmir. İndi ağlanıblar ki, sarı rəngi almaq lazımdır.
Misal deyirəm. Ya qardaşım 11 il qabağını danışıram mən. Hələ onda heç Bulgaki qırb elə işlər görmürdü. Heç onda nə bilim, nə isə də misal üçün. Amma bu gün bizimkə belə bir şey var. Sənə bir söz deyimmi? Azərbaycana masterclass verməyə gəlir xaricdən, düzdürmü? Səmimi danışacağam. Amma lütfən çox iddialı olacaq bilirəm, amma qəbul eləyək də. Mən o adamla gedərəm, debat edərəm. O adamla birə-bir başa salaram və ona nəfəzət edərəm ki, işte sən yəni məndən artıq heç nə bilmirsən. Hı. Sadəcə biz onu gəlin öyrənin də. Dərs kurs açıram da misal üçün. Ya dostum qəbul elə, səmimi olaq. Başqa bir məsələ var. Heç kəs istəmir özünü sığışdırmaq. Mən gedib rajdan öyrənəcəm. Va, o da toy çəkir məndə. Ona görə toy fotoqrafiyası, fotoqrafiyanın qatili idi Azərbaycanda. Bax buna görə. Azərbaycan, çünki eyni sferada. Azərbaycana yaxşı onda başqa yerdən gəlir fotoqraf. Azərbaycanlı fotoqrafını yaparmırlar xaricdə master class verməyə. Bilirsən niyə? Hı-hı. Çünki sənə deyən ki, Raj bunu belə eləyir, kopyalır, elə hörmət qoyan adamlar bir-birini ki, ayaqlayıb üstə çıxmağa çalışır. Təbii ki, bizi görən olmur axı. O elə bil ayağını basır sənin mənim başıma, qalxmaq istəyir yuxarı ki, nə, özü də yuxarı qalxa bilmir, daha da aşağı gedir, düzdürmü? Ona görə, məsələ budur. Mən bugün görürəm ki, Azərbaycan, mənim fotoqraf tanıdığım uşaq var, yaxşı reportyordur. Bir dəfə olsun yazmışam ki, çox gözəl reportyorsan, sənin gələcəyin var falan, bir dəfə o statusumu like eləməz. Bir dəfə o kommentimi like eləməz paxıllığından. Amma mən insaniyyətliyimi göstərirəm. Mən göstərirəm ki, mən düzəm, paxıl deyiləm. İstəyirəm ki, çünki səmimi deyirəm, istəyirəm o qalxsın. Vallah da. Niyə pisdir ki, onu tanısalar, məni də tanıyacaqlar. Basfi də tanıyacaq. Çünki biləcək, Azərbaycan, sülh məramlılar deyirsən, qulluq eləmişəm mən əsgərlik doğuların tərkibində. Sülh məramlılar deyirsən, bu günləri göstərir. Mənə ki, işte yad gəlmir. Azərbaycanın sülh məramlılar ya da Əfqanistanın hamısı ürəkdir, qardaş. Çünki mən də olmuşam da bu necə deyim şeydə hərbidə belə yəni də qoşunda. Yəni nəyə gətirirəm sözümü? Biz onu hər gün eləmişik də. Bu Azərbaycanın yaraşan xassı xarakteridir də qardaş. Sırf Azərbaycanda yəni deməsən başqa fotoqraflar tərəfindən həmin prestiji özlərinin artırıb və daha yaxşısını bir növ görməzdən gəldiyinə görə mi xaricdə məsəl üçün sən master class verə bilmirsən? Sadə bir cavab deyimmi? Azərbaycanlı fotoqraf xaricdən öyrənir. Xaricdə necə öyrənir? Gedir xaricə görür ki, məsəl üçün xarici çox üzr istəyirəm sözümə görə lüt bir dənə qızı çəkir. Sən gəl bunu burada çəkə bilirsən? Yox. Sən toyda kimsə soyundura bilərsən. Adamı gülləliyərlər. Düzdürmü? Gəl reallığı danışaq. O master class vaxtı modellə çəkir də yəni. Ya okey də o master class vaxtı çəkdiyin şey zaten sən gəl burada tətbiq eləyə bilmirsən axı gözəl insan. Eləyəsən, amma o olmayacaq. Baxasın ki, çatmır. Və sonra baxan müştəri də, fotoqraf da bilirsən nə deyir? Deyir ki, buna bax, misal üçün, filan kəs atıram da, x1 adam getdi, öyrəndi. Namik getdi, öyrəndi, bu nədir? Gəldi, elə heç nə dəyişmədi. Dəyişməz axı, Namikin gördüyü başqa şeydir. Namikin qabında bu varmı, yoxmu, mən bunu tartışmıram. Başa düşdüm. Bizdə bir dənə fotoqraf var, nəsə eləməyə çalışırlar. Həqiqətən, toy sahəsində eləməyə çalışırlar. Yenə deyirəm, mənim onunla münasibətim yoxdur. Özünə də təklif eləmişəm ki, gəl biz dostuq, səninlə dost olaq, yaxşı dost olaq. Mən çox yaxşı dostluğu bacarıram. Gəl dost olaq, yaxşı yol yoldaşlığı bacarıram mən, raj olaraq. Deyib ki, yox qardaş, mən səndən düşmən olmaq istəyirəm. Demişəm, olaq, amma yaxşı fotoqrafdır, nəsə eləməyə çalışır. Adamın insafı, adamın... Niyə, o məqsəd nədir o? Məqsəd bilmirəm nədir qardaşım. Onu artıq, onu mən bilmirəm. O nəysə, bax, bayaq o türk dedin, türk məsələsi dedin, bəlkə də öz aləmində elə bir şey fikirləşir. Bilsən necə də, sən, mən Vasiflə gəlib oturub bir stəkan çay içməmişəm, amma Vasiflə haqqında danışıramsa, mənə yaraşmaz. Kişi işi deyil, qardaşım o. Kişiyə yaraşmaz o. Sən sözün varmı, gəl danışaq. Son sualları verirəcəm. Ver. Raz. Hasselbladla Mach 4-ün sən... bugün sənə gətirib versələr. Təbii ki, Hasselblad. Fərqin necə hiss elətdirəsən? Çox sadə bir cavabla. Nə fərqi var? Çox sadə bir cavabla. Məsələn, izləyicimizə necə deyək, hansı bir yeni fotoqrafa mənə deyək, nə fərqi var? Mənə yaxşıdır, Canon. Heç biri. Mən düzdür, zarafata deyirəm namuslu kamera, amma heç biri. Çünki bunlar hamısı oyun oyuncaqdır. Sən mi qəbul eləyək? Oyun oyuncaqdır, qardaşım. Biri paltar yuyan buraxır, biri nə bilim printer buraxır, biri nə binokl var, yəni işinlə məşğul ol. Amma Hasselbladın işi gözü kamera buraxmaqdır. Medium format kameralar. Ya da Leaf, ya Mamiya, ya Phase 1. Təbii ki, mükəmməl bir şeydir. Mən onunla onu müqayisə elətdirmərəm. Və mən əgər Hasselbladın çəkəsi olsam, ki Azərbaycan bazarında dediyim kimi reklama pul vermirlər, ancaq toydur, toya da Hasselbladı salmaq ən böyük ağılsızlıqdır. Mən bunu eləmiş olsam, təbii ki, fərq hiss elətdirərəm. Çox gözəl. Yox, kameranın verdiyi görüntünü, Mark 4-ün hansı verdiyi görüntünü sənə... Hasselbladın hansı verdiyi görüntünü sənə Mark 4 verir. Mənə sadəcə bir kağız versin, balaca bir kağızdan izah edə bilərəm.
Bir dənə oradan A4 kağıdı gətirdim. Sadəcə bir kağızda yüngül bir şeyini izah edə bilərəm. Yəni. Bilirsən, Vasif, indi arada bu söhbəti də deyim, yəni yerinə düşmüşkən, mən ümumiyyətlə mənim hər günüm şəkilə baxmaqla, bütün dünya trendlərində olanları, şəkillərə baxmaqla, YouTube-da, özəlliklə də premium kanallara üzvlüyü. Qardaşım, bizim evdə ailəlikcə, yoldaşım dizaynerdir. Ailəlikcə bizim aylıq təkcə online xidmətlərə, proqramlar da buna daxil, Photoshop-u falan filan, təkcə bunlara $420 bizim aylıq pulumuz çıxır hər ay. Bu şeylərə. Biz, mən misal üçün telefonumu gətirib baxa bilərsin. Bütün musiqilər iTunes-ində $1, nə bilim $10 albomunu ödəyib alıram. Pulum var qulaq asıram, yoxdursa qulaq asmıram. Mən bu mədəniyyəti ailəmə də özümə də öyrəşdirməyə çalışıram. Ay qaqa, mənə bir dənə preset verib bura qoşun, bunu eləmirəm, lütfən. Yəni sən bu şeyə əməyə saydın. Kinoya da o zaman həmişə. Eyni qaydada. Netflix-in pulunu ödəyirəmsə baxıram, ödəmirəmsə sağ ol. Məsələn, axırıncı Oscar qazananda, yəni ən yaxşı bəli. Picture nominasiyasında. Bəli. Onların heç birinə baxmamısan da belə sonunda. Yox. Bilmirəm. Mən ondan əvvəlcə də adını belə deyirəm, mən bilməyəcəm mövzunu nədir, çünki baxmamışam. Bilirəm, bilirəm. 2020-də çıxansa Green Book. Okey, baxmamışam. Mən gözləyirəm, Netflix-ə düşürümü, pulunu verirəm aylıq, baxarım. Netflix-dən öncə nə edirdim mən? Heç nə. Baxmırdım. Yox, yox, mənim ümumiyyətlə çox film anlayışım yoxdur, biləsən. Baxma, sinema və fotoğrafçılıq məzunuyum, amma yəni yoxdur. Məsəl üçün, mən baxmışam Barakaya, Samsaraya sənətli filmlərə. Bilirsən də, bunlar genidirlər bu filmlər. Səssiz sənətli filmlərdir. Məsəl üçün, uşaqların 4 yaşları olurdu. Birinin 4, birinin 5 yaşı olanda oturub Netflix-də bəlgəsəllərə baxırdıq evdə. Uşağın beyninə hər şey yenidən belə salıram. Yaxşı şeylər, yəni bax, reallıqlar belədir, belədir falandır, filandır. Çünki nə demək istəyirəm? Mənim uşaq yəni gir-gir maşaya baxmalı deyil. Boş-boş şeylər, onun vaxtı var idi. Baxdı 2 yaşında, 1 yaşında, 3 yaşında gördü gördüyünü. Amma məsəl üçün artıq qavrayır, 5 yaşı var, 6 yaşı var, 30 duram deyirəm, gəl baxaq. Təbii ki, sən onu aparıb, tutaq ki, 12 plus filmlərə aparıb baxdırmırsan ki, şiddət var filmdə, 9 plus filmlərə baxdırmırsan ki, orada şiddət var, ayrı məsələ. Amma nə demək istəyirəm, uşağı bu günləri incəsənət ruhunda böyüdürəm. O uşaq gələcəkdə həkim olacaq bəlkə də. Bəlkə də heç siyasətçi olacaq, bəlkə də heç bir iş görməyəcək. Amma incəsənət ruhunda böyütməyə çalışıram. Niyə? Bizdə incəsənətin qiyməti bax elə burdan başlayır. O pisdir, bu pisdir, bu pisdir, bu pisdir. Qardaşım, kim yaxşıdır? Xarici nə qədər tər? Ermənilərin nəyi gözəldir? O millət bilirsən də, millət deyil, toplum da onlar. Yəni, yer üzünün üz qarasıdır. Onu hamımız bilirik. Bizim düşmənimiz də əbədən elə olacaq. Amma söhbət bilirsin nədən gedir? Onların nəyi maraqlı bilirsiniz? Onlar bir-birini tuturlar. Sən bir dənə erməni kamançını görmürsən ki, deyirsən, o yaxşı çalmır, o şeydən, yanidən kopyalayıb. Görə bilmərsən. Ona görə bax, onlar dünyada bax, belə bir şeylər edirlər. Hasselblad. İzah edeyim. Misal üçün, sadə bir cavab deyim sənə. Adi Mark 4-dən danışırıq. Mark 4-ün matriçası bu boydadır. Düzdür mü? Bax, bu Mark 4-ün matriçasıdır. Sən bu matriça, tutaq ki, Mark 4-də deməyək, indi deyək ki, məsəl üçün 5D SR 50 megapiksel. Hasselblad-da da 50 megapikseldi. O zaman fikirlərsən ki, mən bunun $40,000 nəyinə verim? Bu elə hazır $4,000 var da, misal üçün. Gör nə qədər fərq edir, 9 qat fərqi var. Sən neynirsən? Onun da matriçası bu boydadır, yəni 6-nın 6 santimetri deyəkdir, 6-nın 6 yadır. Sən o matriçayla, bu matriçanın üzərində 50 milyon megapikseli rahat yerləşdirərsən buna yoxsa buna? Əlbəttə böyüyünü. Əlbəttə böyüyü. O sənə daha effektiv bir şey verəcək o zaman. Daha gözəl, daha rəngarəng, daha ideal, daha təbiyyə uyğun. Təbii ki, kamera nə qədər görürmü insan gözü qədər, o ayrı məsələ. Ona mən tartışmaq istəmirəm, amma orada çox fərq var. Hasselblad-la çəkilən şəkilləri yoxlamışam. Canon-la çəkilən şəkillər konkret müqayisə olması deyil. Konkret. Bizdə necədir? Sosial şəbəkədə görür, ya qardaşım, hamımız sosial şəbəkə fotoqrafıyıq. Mən onu demişəm, deyəcəm də. Biz nə vaxtı printlə məşğul olacaqsa, o zaman gücümüzü görəcəyik. Ya hamı danışır, o ona pis deyir, bu buna pis deyir, o ona pis deyir, qardaş, pis deməkdənsə ortaya iş qoy. Mən Orxan dostumdur aslında, görüşürük, danışırıq, siz belə ilə. Onun qeyşə sözü var, demək istəyərəm. Deyir ki, ümumiyyətlə, mən danışmağı xoşlamıram, ortaya iş qoyuram, o danışır. Mənim kiməsə sözüm varsa, demirəm. Görmərsən ki, açım storyda yazım ki, filan kəs belə həyatı boyu görənmərsən. Mən sadəcə şəkil çəkirəm, o onun üçün ağır söhüş kimi bir şeydir. Bəs tamam.
Bəs son olaraq hansı kameranı? Kamera deyil, fotoaparatı da, yəni növ kamera gedir yəni. Kim üçün, nə üçün? Nə çəkmək üçün? Azərbaycanda real bazara uyğun olan Mark 3. Məsləki üçün Mark 3. 100%. Mən 3500 manat dəli idim, Karovka Mark 3 aldım. Yaponiyadan gətirdilər, təbii də gəlmə haqqı falan hər şeyinə bir yerdə. Karovkasını burada açdım, 3500 sıfır probel. Niyə Mark 3 yox? Rəngləri çox Mark 4. Güzəldir. Niyə yox? Yox, Mark 4. Ümumiyyətlə, bilmirəm, forumları oxuyursunuz ya yox. Məşhur fotoqrafların çoxu o Adobe-un forumlarında mən çox görürəm. Bu mövzularla dəfələrlə rastlaşıram. Canon öz forumlarında da yazırlar təbii ki bu mövzuları. İradlar bir. Canon son 3 ildə videoya yönəlik işləyir, fotoya yönəlik işləmir. Rekalibrasiyaları... Son 3 ildə? Son 3 ildə. Rekalibrasiyaları çox bərbatdır. Mən forumları oxuduğum üçün iddialı olaraq Facebook-da yazıram ki, Mark 4 1DX, Mark 2 bir köpük aparat deyil. Niyə? Adamı çəkirəm, adamın insan rəngini çəkirəm, Mark 3-dən apardım, onun üzərində də işləyə bilirəm. Amma Mark 4-dür ya da hər hansı bir kamera ilə insanı çəkirəm, üzünü. Aparırsan, heç bir şəkildə onu kalibrovka eləyə bilmirsən, zülümlə kalibrovka olunur. Ya fotoqraflara məsləhətin Mark 3. Yəni, müştəri ilə işləyirsə... Sony-lər məsləhətin. O da bir video çəkəcəksə, əlbəttə ki. Yox, foto. Foto olacaqsa... Yenə də yox. Fotoaparat bilirsən necədir, bəhanədir əslində. Əlində alacaq bir texnika. Yəni deməsən, məsləhətə bunu al fotoqrafa. Bizim fotoqraflara məsləhət bilmək istəyirsən, yoxsa ümumiyyətlə kamera deyirsən məsləhət edeyim. Mən ümumiyyətlə Azərbaycanda fotoqrafa məsləhət edə biləcəyim sadəcə iki şey var. Onun biri budur. Xarici dil biliyi mütləq olmalıdır. İngilis dili, alman dili, rus dili, hansısa bir dil olmalıdır mütləq ki, ədəbiyyat oxuya bilsin. Yəni fotoqrafiya ədəbiyyatını. Ən əsas məsələ. İkinci məsələ, başqaları haqqında danışmağı bıraxıb, öz işinə fokuslanıb, nailiyyətlərini ortaya qoysun ki, onun haqqında danışsınlar. Üçüncü məsələ də gələndə, qardaşım, yəni çox sadə cavabı var. Özü nə ilə rahat hiss edirsə, çəkə bilirsə, ona da eləsin. Müştəri var ki, misal üçün, mənə şəkil atır, deyir, çox bəyəndim bu şəkili. Mən də deyirəm ki, sən gözünü oftalmoloqa göstər. Çünki bu şəkildə rəng yoxdur. Ağqar eləsən daha... Amma raz olaraq, peşəkar fotoqraf olaraq, məsləhəti Mark 3-dür. Əgər başlamaq istəyirsə, Mark 3-dür. Tapa bilsələr, indi artıq o çıxmır axı. Amma yenisi. Mən misal üçün açıq danışam. Mark 4 onda 3000 manat idi. 500 manat artıq pula. Niyə Mark 3 aldım ki? İndi də onu işlədirəm. Özünə görmürsən, çəkiliş dəlimdə. 1DX Mark 2 var, işindir. Mənim deyil misal üçün də, mən dövlət qurumlarının birindəyəm. Yəni, misal üçün, sırf reportaj üçün. Amma yəni, o məni qane eləmir. Mən yenə də editorial və kreativ işlərim olduğu zaman Mark 3-də nə şəkil görürsən sizə səhifədə? 16 yaşlı 11 sinif tələbəsi, şagirdə tələbəsi yox. Peşəkar fotoqraf olmaq istəyirsə, indi hansı addımları ata bilər ölkə daxilində? Universitetə mi qəbul olmalıdır və yaxud hansısa bildiyim bir kurs var, ora getməlidir və yaxud necə? Yəni, bu adam fotoqraf olmaq istəyir, peşəkar fotoqraf olmaq istəyir, müvəqqəti hansısa bir toy fotoqrafı və yaxud da ki, standart fotoqrafı yox. Olmaq istəmir, sadəcə peşəkar olmaq istəyir. Peşəkar olmaq istəyir. Belə deyim də, hardan başlasın? Səviyyəli bir iş görmək istəyir. Bəli, hardan başlasın? Universitet təhsilini ən azından... Yəni, sənətə yiyələnmək istəyir, də müvəqqəti... Harici ölkələrin birində geçsin fotoqrafiyanı öyrənsin, oxusun. Ölkə daxilində? Ölkə daxilində yoxdur və təəssüf ki, yoxdur. Ölkə daxilində kino operator fakültəsi var. Mən orada bir il dərsdə olmuşam, demişəm orada. İncəsənət Universitetində tələbələr. Yəni, ölkə daxilində çox bir avırçıdır. Yoxdur Azərbaycanda fotoqrafı. Sadəcə kino operator fakültəsi var. Onda yaxşı kadrlar var. Məsələn, Nadir Mehdiyev kimi, misal üçün, Rafiq Əmbərov kimi yaxşı kadrlar var. Amma deyir, könül söyləmək istəyir, dil çarəsizdir o məsələdir yəni. O biraz... Ancaq ölkə daxilində heç nə? Bax, əzizim, dünyanın ən güclü fotoqrafiyası olan millətləri, ölkələri deyim sənə. Məsəl üçün, İran, ermənilər və Ukraniyalılar çox güclüdürlər bu sahədə. Qəbul edək bu belədir. Məsələt görəm, geçsin, gücü çatmırsa, misal üçün, Ukrayna, ucuz ölkədir orada, İran da ucuz ölkədir. Geçsin, ən azından orada universitetlərin birinə qəbul olsun, fotoqrafiyanı öyrənsin. Mən bu günləri seçim qarşısında qalsaydım ki, Türkiyədə oxuyum, İranda gedim fotoqrafiyanı oxuyum. Əlbəttə ki, mən İranı seçərdim. Düzdür, onu gec başa düşdüm, amma olsun, artıq oxumuşdum. Yəni? İranı. Bəli. Çünki oranın kinomatografiyası da, fotoqrafiyası da çox mükəmməldir. Adamlar Photoshop-a işi çox saxlamırlar. Hazırda özü fotoqraflar arasında reyting olaraq neçənizi görürsən? Ən axırıncı. Ən axırıncı. Niyə? Ya mən çox cılızam, onlara çata bilmirəm. Ya da çox aşırıyam, onlara başa düşə bilmirəm. Ona görə qərar verə bilmirəm. Əgər ümumilikdə belə dedinsə, videoqraflardan nəticə olaraq hazırda bəyəndiyin kimlərdir? Fotoqraflardan dedin, üç nəfərin adını çəkdin. Videoqraflardan. Bax, qardaşım,
Cavan uşaqları izləmirəm. Təzə-təzə başlayıblar, yaxşı da eləyirlər və s. Onları mən keçirəm. Mən sənin başda deyə bilərəm. Yəni sən, bunu sən olduğun üçün demirəm. Yəni sənin yanaşman çox xoşuma gəlir. Lütfən yanlış anlama. Mən kino insanı kimi baxmaq istəyirəm. Məsəl üçün sırf əgər bu sahədən gedirsə, bizim sahədən gedirsə onu danışım. Məsəl üçün adam var reklam çəkir, sırf toyza çəkmir, o ayrı, onu mən qatmıram bu işə. Amma məsəl üçün sırf bizim sahədən və həmçinin reklama da yönəlik sahələr olsa, əlbəttə ki sənsən. Bax məsəl üçün Hüseyndir, Qaribov. Yəni nəyə görə desən, məsəl üçün hətta Əli Abbasov var, məsəl üçün. Bunlar mənim üçün görmək istədiyimi görürəm də. Yəni məsəl üçün mən baxan kimi bilirəm ki, onu sən çəkmisən. Bilirsən nəyi bəyənirəm? Daha neytral dayanırsan, o xoşuma gəlir. Mən onu hiss eləmişəm. Çox neytral dayanırsan. Yəni onu o gözəl bir şeydir. Mən məsəl üçün deyirlər ki, sən nəyə qulluq edirsən, hansı partiyasan ya da hansı şeydir, mən həmişə bir tərəfəm hər şeydə. Çünki nəyə görə bir tərəfəm desəm, mən bunu atamdan öyrənmişəm. Atam mənim müəllimim olur ümumiyyətlə. Nəyə görə? Çünki bir tərəf olduğun zaman hər şeyin eybini görə bilirsən, qüsurunu görə bilirsən. Artıq heç kimin tərəfini tuta bilmirsən axı. Belə. Əla. Əla Araz. Gedə evə. Süsüm. Başım Murad. Bugünkü verilişi yekunlaşdırdıq. Bilmirəm nə dərəcədə yaxşı aparıcılıq eləyə bildim, ya yox. Düşünürəm ki, ən azından fotoqraf, videoqraf dostlarımıza maraqlı olacaq. Sağ olun.